Şams diye. Açıyorum. Et otu. Ne zaman bu sekiz mi ha? Da boş kalmıyor mu? Bu yine usta bayram. Bibi. Aliyev çok sağ olun. Rəsul, mamanı da demir səni. Yayındakı maman deyil, Rəsul. Maman evdədir. Ünvanı sərf salıbsan. Get evdə mamava dinən. Başa düşdün? Deyəsən xoşun gəlir. Ona gəlirdirsə, başqasına söz deməz. Yəqin anasına da dedik. Aha, evdə anasını döyür, söyür. O, burada o tərbiyəsiz sözlərə mən onsuzda mənalarını anlamıram. Elə sözlərin mənasını anlamıram. Mundar. Çünki o cür bilmədiyim şeylərin mənasını bilmirəm. Mən də sizin kimi insanım, nə görəsiz denən, nə deyim, paxıllıq, paxıllıq insanları yandırır. Nə paxıllıq edirsən? Ay, baş qoşma. Belə səviyyəsizlərə bizim baş qoşmada var. Yeməyi üstündən bir stəkan su iç, geçsin. Tanımır, yanır da əlimdən. Yerimdə ola bilmir, mənim qədər sevilə bilmir, ulduz ola bilmir, yanır. Oranı mənim də bir görürsən, həsizcə. Həmişəki kimi şirinsiz. Görürsən, gözəl insanlar var burada. Gözəl insanlar, ay xala, gözəl insanların. Rüstəmov, çox sağ olun. Gözəl mesajları oxumaq lazımdır. İnsanların gözəl mesajlarını oxuyuram mən. Pis şeyləri bizim ailə tərbiyəmizə uyğun olmadığı üçün mən pis insanların qətiyyən rəylərini görmürəm. Həqiqətən oradan qatdım qaldım ben səhəliyəm. Demək bu, buna soçu gədə-gədələrdir ilə yazanlar. Yazırsan xoşdur da yazmırsan cəhənnəm ol dəyərəm. Xeyr olar. Sən doğan elə səni yesin. Aha. Çak, qal. Yaxşı verir. Bu da adam adam tanımadan başlayalım. Naqiyeva, çox sağ olun. Oradan mənim pis adamlara mutlaq edilir. Təşəkkür edirəm dostlar, çox sağ olun. Haradasan? Restoranda. Avropada. Eyni sualı təkrar-təkrar verməyi sevir bəziləri. Nədən bəri mən gördüm ki, çaqqal daha çox düşsün. Yanımdakının daşı düşsün sənin təpəbə. İşte daş düşsün mənə. Heç altından çıxa bilmərəm. Kül daşı. Bu kimdirsə 7 dəfə ərə gedib boşanandı. Qadın düzdür. Sən kişi axtarırsan, yanırsan, axtarırsan, yanırsan. Yanırsan. Hörməti yaxşı bacarıram. Sən mənə hörmətdən dəst keçmə. 16 ildir yəqin səhnədə olan bir insan kimi ay səviyyəsiz. Hörməti mən yaxşı bacarıram. İndi burada gəlib mənə hörmət öyrədirsən. Hansa pasan pusan gəlib mənə hörmət öyrədə bilməsi yaxşı, canım. Bunlar salatların yəqin bizi tezələrini gətirəcəklər də. Şirin qız, çox sağ olun. Dəniz, çox sağ olun. Dəniz 222, canımız çox sağ olun. O pis yazan mədəniyyətsizlər evində ailə tərbiyəsini nümayiş elətdirənlərdir. Elə insanlara mən heç zaman cavab verə bilmərəm. Mənim istər baxış, dünya baxışından, istərsə də mədəniyyət zənginliyindən mən o cür insanlara psixi problemi olan
dərrakəsini və düşüncəsini toplaya bilməyən insanlar kimi baxıram. Və o cür insanların ailə travmaları olduğu üçün, hər hansı həyatlarında psixi problemlər yaşadığı üçün insanlara aqressiv şəkildə onların sevincini, onların iş güzarını, gəzintisini həzm eləyə bilməyən insanlar onlara negatif, paxılcasına aqressiv sözlər, cümlələr işlədirlər. Və bu cür insanlara baş qoşmamaq, o cür insanlara imkan çatan dərəcəsindən psixoloqlara aparmaq, müayinə etdirmək lazımdır. Bəli, mən o cür insanlara pis baxmıram, kömək eləyirəm, yardım eləyirəm. Çünki onların psixi problemləri var. Dəlxanaya qoymaq lazımdır. Dəlxanaya qoymaq lazımdır. Gərək bunlar. Yox, mən elə şeylərə qatışa bilmərəm. Amma yəni də. Xalonları gətirib göstərdilər, apardılar. Vermişik. Çolpa, lülə, gir. Çolpa nə çolpa? Dünənki ondan isə sarımsaqlı. Çolpa, başqa yer istəyənə. Sonra bir dənə mənə yer deyəndə foto çəkməyə. Heyvan. Sonra bir dənə yer deyərsən mənə foto çəkməyə. Maraqlı olsun. Halda var, halda var orada. Gözlə yaxşı. Sən nə qədər bayağı yaxşısan. Ana bu dünənki kız. Aşkım. Merhaba. Aycan. Dünən gördüm ki, dağlaşırsız qaçdım. Ay kız yok hemen de o ne demekti? Şu yaradırdık ki maraklı olsun kızım. Sende çok adam var diyesen. 650 nefer. Ha diyorum da. Dostum hara gidiyorsun? Ben şehre oturmaya gidiyorum yerim malum. Ben de gelmişim restorana. Haradasan? Bence benim olduğum yerde olmak istiyorsan. Haradır de görək də, istəyərsən deyəndə elə bir ki, əl çatmaz bir yerdir. Ürəyim harada istəyir, mən orada oluram. Uşaqlar, maksimum like eləyin. Səmədov, onu gedərsən dəkilərə deyərsən də. 100 nəfər maksimum like eləyək. Burada nə mənə, nə də qarşı tərəfə küs yazanları səssiz atın. Moderator. Qarşı tərəf haqqında nə yaza bilər ki? Qarşı tərəf soyunub oturmayıb ki efirdə. Özünü hörmət eləyən bir xanımdır. Ya da mən bayram kimdir, nəçidir, nədir, özünədir. Mən PK atıram, sadəcə onunla bir stolda da oturmuşam, pislik görməmişəm. Ona görə də niyə də oynamayım, niyə də... Bayram bəzi kişilərdən qeyrətlidir. Canımsan, onlar fake-lə girənlərdir. Mən elə yazanda nə mənim haqqımda, nə qarşı tərəf haqqında bu səssiz atıram, blok atıram. Saniye çok. Çünkü tanımadığı adamlar hakkında eğer burada kimse agresif nesil figürü bildirirse onun psixi problemi var. Senden korkmak lazım deli. O arvadını boğup hamamda öldüren, gedib arvadına min tane oyun eleyen, sen de bağışla özür istedim. Kızını zorlayan, bacını zor... Öyle insanlardan korkmak lazımdı. Bayram ben, ne? Korkuludur. Ben hiç kimden işim yoktu. Mən sadə bir vətəndaşam. Doğma qızına gedib sataşan kişilərdən qorxun. Bayramdan qorxmayın. Bundan sizə pislik gəlməz. Canımsan. Xalam da gəlib. Orada bu yazanlardan danışır. Mən mənim bunu bütün her taraf alimler de diyebilir ki bu anormal adam neye var aşağı seviyede. Okumayan adamlar, seviyesiz adamlar, medeniyetsiz adamlar. Tertere de çoklu salamlar. Ha, Tertere bize yakındı. Xeyr, xalamdır. Bilirsiniz, mən elə mədəniyyətsiz insanlara cavab verəcəyə qədər mədəniyyətsiz biri deyiləm. Tərbiyəm, ədəbim, Ağdamada salamlar, öz yerindədir. Qızı kəsərəm Ağdamlılara. Hamı yaxındır, hamız Qarabağdır. Qarabağ Azərbaycandır. Öküz, çox sağ ol.
Bəli. Bəli, çox doğru vurğuluyursunuz. Elə bir ədəb danışanlar. Naxçıvana da çoxlu salamlar. Onlar hər yerdə var. O bir ədəb danışanları baş qoşmaq lazım deyil axı. Anormal adam böyük. Onlar pəsən pusanlardır, giriblər. Anormal. Kimdir o? Day 555. Salam, salam hər kəsə. Gürcüstana da çoxlu salamlar. Siplərimi dediyi sipimin birisi itmişdi. Babir, çox sağ ol. Sıfır 20 çok sağ olun. Emil çok sağ olun. Süleyman çok sağ olun. Getip dalaşmağa.